Uşaqlar böyüdükləri zaman boylarının nə qədər olacağını əvvəlcədən müəyyən etmək mümkündür. Yenavaz.com xəbər verir ki, araşdırmalar boy uzunluğunun 60-80% genetikadan asılı olduğunu göstərir. Araşdırmacılar belə düşünürlər ki, valideynlərin boyunu və yaşadığı cəmiyyətdə kişi və qadınların orta boyunu bilməklə uşaqların boyunun nə qədər olacağını öyrənmək olar. Hazırda Azərbaycanda kişilərin orta boyu 171, qadınların orta boyu isə 164 cm-dir. Bu regiondakı populyasiyada boyun irsiyyət qabiliyyəti kişilər üçün 80%, qadınlar üçün isə 75% təşkil edir. Azərbaycanda yaşayan bir atanın boyunu 175, ananın boyunu isə 170 cm götürsək, təxmini belə bir hesablama aparmaq olar. Əgər onların bir oğlu varsa, onda valideynlərin boyu ilə Azərbaycandakı insanların orta boyu arasındakı fərqin cəmini 0.8-ə vurmaq lazımdır. Yəni 175 çıxılsın 171-dən aldığımız nəticəni 170 çıxılsın 164-dən aldığımız nəticə ilə toplayıb 0.8-ə vururuq. Çünki oğlanlarda boyun irsiyyəti 80% təşkil edir. Alınan nəticəni 2-yə bölüb 4 cm əldə edirik. Bu rəqəmi Azərbaycandakı kişilərin orta boyuna əlavə etdikdə oğlanın təxmini boy ölçüsünü əldə etmiş oluruq. Qız üçün də eyni hesablamanı aparmaq olar və bu zaman alınan rəqəmi 0.75-ə vurub 2-yə bölmək lazımdır. Bu o deməkdir ki, Azərbaycanda 175 cm boyu olan ata ilə 170 cm boyu olan ananın oğlan övladının gözlənilən boyu 175, qız övladınınki isə 167.75 cm olacaq.